İlham Əliyev Azərbaycan-Türkiyə əlaqələrinin günü gündən daha da gücləndiyini və bütün istiqamətlər üzrə yaxşı nəticələrin olduğunu vurğulayıb. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu bu yaxınlarda Ermənistan Silahlı Qüvvələrinin törətdiyi təxribat nəticəsində təmas xəttində Azərbaycanın mülki şəxslərinin həlak olması ilə bağlı Prezident İlham Əliyevə və Azərbaycan xalqına başsağlığı verib. Çavuşoğlu bildirib ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın bütün sahələrdə əldə etdiyi uğurlar Türkiyə xalqı tərəfindən böyük sevinclə qarşılanır. Görüşdə Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Görüşdən sonra Azərbaycan, Türkiyə və Türkmənistanın Xarici İşlər Nazirliyinin rəhbərlərinin Bakıda keçirilən üçtərəfli görüşünün yekunu üzrə brifing keçirilib. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu deyib ki, Türkiyə ATƏT-in Minsk qrupunu Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasında fəallığı artırmağa çağırır. Çavuşoğlu bildirib ki, Türkiyə Azərbaycanın ərazi bütövlüyünü, ədalətli mövqeyini dəstəkləyir və Tirin 13-də Füzuli rayonunun Alxanlı kəndində Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribatı pisləyir.